Dünən Avropa Liqasının 3-cü təsnifat mərhələsinin cavab oyunları keçirilib. Təmsilçimiz Nefti səfərdə Gürcüstanın Çuxura klubu ilə qarşılaşıb. Tiflisin Mixail Meskhi stadionunda baş tutan qarşılaşmada qapılara 5 gol vurulub. Böyük Hacıyevin komandası rəqibə 3 hesabı ilə qalib gəlib. Flagman heyətində Ernest Enfor 16-cı, 27 və 38-ci dəqiqələrdə vurduğu qollarla hat-trick imza atıb. Turan heyətində isə Georgi Gabedeva 30 və 50-ci dəqiqələrdə dubla imza atmaqla fərqlənib. Bu qalibiyyətlə Flagman tarixində 2-ci dəfə Avroliqanın play-off mərhələsində oynamaq hüququ qazanıb. Qeyd edək ki, Neftçinin play-off mərhələsindəki rəqibi bugün keçiriləcək püskürtmə mərasimində müəyyənləşəcək.